Goranboyda ölümlə nəticələnən yol qəzası baş verib. Hadisə Bakı-Qazax magistralının rayonun Dəlməmətli şəhər ərazisindən keçən hissəsində qeydə alınıb. KAMAZ markalı yük maşını eyni istiqamətdə yol kənarında dayanan Mercedes markalı minik avtomobilinə arxadan çırpılıb. Qəza nəticəsində nasaz maşını düzəltmək üçün yerdə olan sürücü, Kəlbəcər sakini 34 yaşlı Murad Nəzərov hadisə yerində dünyasını dəyişib. Mercedesin sərnişinləri, Kəlbəcər sakinləri 30 yaşlı Rövşən Şahnəzərov, 40 yaşlı Avtandil Şahverdiyev və 8 yaşlı Azad Nəzərov Goranboy Mərkəzi Rayon Xəstəxanasına yerləşdirilib. Zərbədən sonra minik avtomobili yanıb, faktla bağlı araşdırma aparılır.